Teşekkür ederiz. Nicat Aslanı ve onun triosu. Dostlar, bak sizi bu güzel musikçiler salamladı. Biz piyanoda, onlara koşuluruz. Piyanoda Nicat Aslanov, bas, gitara Fuat Cəfər ve zərb aletleri Həsən Bilalov. Dostlar, sabahınız xeyir olsun. Ürəkdən sizi salamlayırıq ve hatta ürəkdən sizi təbrik edirik. Çünkü bugün sizin gününüzdür, musikçiler günüdür. Əməkdar artist Rəşad İlyasov. Teşekkür ederim. Səni de ürəkdən təbrik edirəm. Çok sağ ol, çok sağ ol. Mən də qoşuluram sənə. Bütün burada əyləşən musiqiçilərimizi elə musiqi sevərləri təbrik edirəm. Səni təbrik edirəm. Sənin musiqi duyumuna bələdəm. Ona görə bu təbrikdən sənə də pay düşür. Bunu Rəşad dedi, teşekkür. Tam səmimiyyətimlə. Canlı, bax belə bir gözəl caz kompozisiyasıyla, Tofiq Quliyevi bu gözəl bəstəsiylə, əsəriylə sizin işləmələriniz tam yerinə düşdü. Bugün bütün Azərbaycanımızda 18 sentyabr, bilirsiniz, Milli Musiqi Günü kimi qeyd olunur. Ona görə bax sizinlə başladıq biz proqrama. Mənə gəlir ki, çox da gözəl bir addımdır. Elə beləcə də azad ruhla biz proqramımızı davam etdirəcək. Həyatınız, hətta səhərləriniz ən əsas musiqili açılsın. Çünki musiqi ahəngdir, sərbəstlikdir, dinamikadır, rəngdir, əhval-ruhiyyədir, melodiyadır, romantikadır. Hər nə istəyirsən musiqidə var. Və ən əsası odur ki, xalqın tarixi, mədəniyyəti, ənənəsi var musiqidə. Necə ki, Azərbaycan profesional musiqisi ötən əsrlərdən başlasa da belə, amma düşünürəm ki, şərqdə artıq Azərbaycanın öz musiqi mədəniyyəti var. Bəli, öz yerini tapıb Azərbaycan musiqisi hər zaman bu ərazidə dediyin kimi, həm şərqdə, həm də Asiyada
yəni öz musiqimiz hər zaman öz simasında təqdim olunub. Bu çox gözəl bir şeydir. Və əziz tamaşaçılarımız, bir əsr əvvələ qayıtsaq, hansı ki dahi Üzeyir Hacıbəyli Azərbaycan musiqisində nə cür reformlar etdi, nələrə qadir oldu. Bax, gözəl mütləq bu barədə məlumat verməliyiz. Məhz bugün 18 sentyabr ölkəmizdə Milli Musiqi Günüdür və bugün əlbəttə ki dahi Üzeyirdin doğum günü ilə bağlıdır. Tarixinə varsa. Bəli, 95-ci ildə ümumilli lider Heydər Əliyevin fərmanı ilə dahi bəstəkarın anadan olmasının 110 illik yubiley ərəfəsində 18 sentyabrın məhz Milli Musiqi Günü kimi qeyd olunması qərar alınır. Bugün mədəniyyət ocaqlarında, musiq məktəblərində də qeyd olunur. Azərbaycanın zəngin musiqi sənəti çox əsrlik inkişaf tarixinə malikdir. Xalqımızın musiqiyə dərin məhəbbəti və musiqinin xalq həyatında dərin kök salması buna canlı sübutdur. Qədim dövrlərdən şifahi ənənəli sənət kimi yaşayan milli musiqimiz öz janr və forma müxtəlifliyi, orijinal ritm, parlaq ifadə tərzi və milli xüsusiyyətləri ilə çox fərqlənir. Tarixən, illər, əsrlər boyu Azərbaycanın ozan aşıq musiqisinin, musiqi folklorumuzun digər sahələrinə, növlərinə və sonralar da müasir dövrdə bəstəkarlarımızın yaradıcılığına təsiri çox böyük olub. İlk dəfə aşıq musiqisinin təkrarsız xüsusiyyətlərindən böyük profesionallıq və bacarıqla istifadə edən bəstəkar Üzeyir Hacıbəyli olub. Dinlədikcə dinləyirsən. Hətta çox qəribədir ki, bəzən dünya xalqları həsədlə dinləyir bu musiqiləri. Çünki artıq elə bir millilikdən çıxıb, qloballaşıb. Bəli. Mən keçən dəfə Arif Məlikovun Məhəbbət Əfsanəsi baletinə, sağ olsun Mədəniyyət kanalı onu başdan ayağa verdi. Dünyada həsərdir. Həsəd apardı. Ümumbəşərə. Bir xısa qıskandım. Bəli. Axı, niyə Marinski teatrı, niyə? Düzdür, bizim də balet meisterlər orada iştirak edirlər. Amma mühtəşəm idi. Yəni, artıq millilikdən çıxıb, sanki bir bəşəriyyət musiqisidir. Nailə, sən bunu dedin, bir az da qurur hissini mən istəyirəm qeyd edeyim. Uzaq Yaponiyada, gündə olan ölkədə də, başqa qitələrdə Arif Məlikovun bax bir gözəl, bəli, əsəri səslənir, çox qururlanırıq. Və musiqimiz bu inkişafa hansı, belə deyək, təkamül prosesindən keçib gəlib, təbii ki, aydındır. Tarixinə varırıq biz proqramımızda mədəniyyət kanalı olaraq, özəlliklə Səhər Çağı kollektivi olaraq bu barədə bacardıqlarımızı sizə söyləyirik. Yenə də bu mövzunu davam etdirək. Bu gün Milli Musiqi Günü münasibəti ilə çox tədbirlər keçirilir. Möhtəşəm. Ən əsası isə bugün bayram başlayır. Bəli. Festival başlayır məhz Musiqi Günü ilə bağlı. Üzeyir Hacıbəyli 16-cı Beynəlxalq Musiqi Festivalı, Heydər Əliyev Fondu, Mədəniyyət Nazirliyinin təşkilatçılığı. Bax, bu Musiqi Günü təşkil edib, sentyabrın 18-dən 28-nə də Üzeyir Hacıbəyli 16-cı Beynəlxalq Musiqi Festivalı keçiriləcək və festivalda Azərbaycanla yanaşı bir çox başqa ölkələrdən də nümayəndələr, Amerika Birləşmiş Ştatları, Rusiya, Almanya, İspaniya, Avstriya, Koreya, Türkiyə, Braziliya və digər bir çox ölkələrdən iştirakçılar olacaq. Festival çərçivəsində Bakı ilə yanaşı, Şuşa, Gəncə və bir sıra şəhərlərdə də açıq və qapalı məkanlarda konsertlər və ustad dərsləri təqdim olunacaq. Bu da festivalın bir özəlliyindən xəbər verir. Festival günlərində Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasında Mədəniyyət Nazirliyinin Mədəniyyət üzrə Elmi Mötifiki və İxtisaslaşma Mərkəzinin təqdimatında Mədəniyyətimiz Naxışların İzi ilə adlı sərgi də reallaşacaq. Bugün, sentyabrın 18-də Azərbaycan Dövlət Akademik Filarmoniyasında Üzeyir Hacıbəyli 16-cı Beynəlxalq Musiqi Festivalının təntənəli açılış mərasimi gözləndirilir, tamaşaçılar. Thank you.
bəşərilik və ən əsası da odur ki, musiqi özü də mədəniyyətin ali göstəricisidir. Gəlin, razılaşaq ki, mədəniyyətimizin bir çox sahələri var, amma musiqi ən ali zirvə hesab olunur. Çünki dili yoxdur, irqindən, irsindən, digər mədəniyyətlərdən asılı olmayaraq, hər kəs qəbul edir, hər kəs sevir. Bəli, bir də söyleyeyim ki, bugündən əlaqədar bizim əməkdaşlarımız da artıq yola çıxıblar. Müxtəlif mədəniyyət ocaqlarında, təhsil ocaqlarında bağlantılarımız olacaq. İstər İncəsənət Universiteti olsun, mənim bizim doğma təhsil ocağımız, istər filarmoni olsun və s. və ilaxır. Hətta musiqi sahəsində bir çox şəxsiyyətləri, hətta məşhurları biz çalışacaq ki, canlı efirdə onlarla əlaqə yaradaq, onlar da öz fikirlərini, təbriklərini söyləyəcəklər. Hətta studiyamızda da qonaqlar olacaq. Nailə, bir əz əvvəl sən çox gözəl bir məqama toxundun. Odur ki, mən onu demək istəyirəm ki, musiqi deyəndə ali. Muğama, məqama, hamısı var burada. Elə sözün kökü eynidir, çox doğru vurguladın. Bir söz demək istəyirəm, Nicat da mənə razılaşar digər musiqçilərimizdə. Azərbaycanda musiqi deyəndə ilk olaraq mənim ağlıma təhsil gəlir. Nə yaxşı ki, Azərbaycanda Üzeyir Hacıbəyli məktəbi olub və biz bunu çox gözəl, təhsili şəkildə, profesional şəkildə də təbii ki, təhsil alaraq bütün dünyaya bəyan edirik. Bax, təhsil çox önəmlidir. Elə təhsil demişkən, əziz tamaşaçılarımız, xoş bir xəbəri sizin nəzərinizə çatdıraq. Xankəndi Universitetindən sizə danışmaq istəyir, daha doğrusu Qarabağ Universiteti. Qarabağ Universitetinin tələbələri artıq Xankəndiyə gəliblər. Və başlayıblar gəlməyə, Qarabağ Universitetindən bildiriblər ki, tələbələrin universitetin nümayəndələrindən ibarət işçi qrupu tərəfindən qeydiyyatı və yataqxanaya yerləşdirilməsi prosesi həyata keçirilir və bundan əlavə tələbələrin Xankəndi şəhəri və universitetlə tanışlığı üçün infatur da təşkil olunub, tələbələrin Xankəndiyə gəlişi prosesi. Bəli, başlayır. Çünki 23-ü başlayacaq dərslər, tam dəqiq desək. 23-ünə qədər yataqxanalara, universitetə tələbələrin adaptasiya olması, Xankəndi şəhərindən tanışlıq və s. və ilaxı vaxtlı proseslər gedir. Yəni, oranın havasını tutmaq üçün də, belə deyək, sadə deyilə. Çox doğru, bəli. Baxaq mı? Ay var ki çare, bin duvara, çenelde, zıfır. Ay var ki çare, bin duvara.
qonaqlarımız musiqili dolu səhər davam edir. Səhər çağımız davam edir. Elə aylar keçirir, dolanır. Biz də sizinlə təqvimi vərəqləyirik. Azərbaycan klassik musiqisinin yaradıcılarından biri, dirijor, pedaqoq, folklorşünas, ictimai xadim Müslüm Maqamayev təqvimin bugünü dünyaya gəlib. Müslüm Maqamayevin ilk iri həcmli musiqi əsəri 1916-cı ildə yazdığı Şah İsmail operasıdır. O, Nərgiz operası, Azərbaycan çöllərində, Dərviş, Şəlalə, Radio marşı kimi simfonik əsərlərinin, Ceyranı, Turacı oyun havalarının, Bahar, Bizim kənd kimi mahnıların da müəllifidir. Cəlil Məmmədquluzadənin Ölülər, Cəfər Cabbarlının 1905-ci ildə tamaşalarına musiqi bəstə Üzeyr Hacıbəyli ilə birgə Azərbaycan Türk El Nəğmələri məcmuəsini tərtib edib, 300-dən artıq Azərbaycan xalq mahnı və rəqs havalarını nota alıb. Bugün böyük Azərbaycan şairi Məhəmməd Hüseyn Şəhriyar xatırlanır. Ustad yaradıcılığında məsnəvi janrına xüsusi yer verib. Elm və Hikmət, Kemal Mülkün ziyarət məsnəvilərində yaradıcı ziyalıların istedadlı rəssam, şair və alimlərin taliyindən bəhs edib. Gecənin əfsanəsi, Qardaşım oğlu Hüşəngə, Enişteynə müraciət əsərləri fəlsəfi səciyyə daşıyır. Şəhriyarın doğma ana dilində yazdığı əsərləri onun yaradıcılığının qiymətli tərkib hissəsidir. Şairin Heydər Babaya salan poeması Azərbaycan ədəbiyyatının qiymətli əsərləri sırasında xüsusi yer tutur. Təqvimin bugünü xatırlanan Adil İskəndərovun teatrda ilk rejissorluq işi Polad Qartal tamaşası olub. Sonralar Vaqif, Fərhad və Şirin Aydın 1905-ci ildə Dumanlı Təbriz, Şərqin Səhəri, Otello və başqa əsərləri tamaşaya qoyub. Görkəmli sənətkar hələ teatrda işləyərkən filmlərə çəkilməyə başlayıb. Qaradaşlar, O Olmasın Bu Olsun, Uzaq Sahillərdə, Bir Məhləli İki Oğlan, Leyli və Məcnun, Qanun Naminə, Axırıncı Aşırım, Arxadan Vurulan Zərbə və digər filmlərdə yadda qalan obrazlar yaradıb. Əhməd Hardadır bədii filminin quruluşçu rejissoru olub. Stakərim, çal, mənim havamı çal. Heyva gülü. Bəli, tamaşaçılarımız 18
8 sentyabr efirimiz davam edir. Efirimizə yenicə qoşulanları bir daha salamlayırıq. Sabahınız xeyirli, gününüz uğurlu olsun deyirik. Hər birinizi salamlayırıq və xatırlatmaq istəyirik, kiçik bir xatırlatma. Yəqin ki, xatırlayırsınız, ötən mövsümdə biz elə yay tətili başlamamışdan öncə bir məlumat sizə ötürmüşdük ki, bir üzgüçü, dünya şöhrətli üzgüçü Xəzəri üzərək, yəni bu sahildən digər bir sahilə, bu bir qədər bizə qeyri-real görünmüşdü, amma sən demə bu baş tutub, yəni 132 saat Xəzərdən üzüb, Xəzəri üzüb Bakıya çatıb həmin o insan. Aktaudan, daha dəqiq desək, Nailə, Aktaudan düz Bakıya qədər üzüb. Xəritədə fikir versəz, bir az Şaquli, bir az şimal şərqində yerləşir Xəzərin bu şəhər, Qazaxıstan ərazisinə düşür. Oradan Bakı şəhəri, paytaxt Bakıya üzüb. Tam təfsilatıyla söyləyək tamaşaçılarımıza kimlərdir? Deməli, Xəzər dənizini üzənlər, səyyahlar Karl Puşbi və Angela Maxwell Xəzər dənizini üzüblər və onlar 275,5 kilometrli məsafəni 132 saata üzüblər. Bir az daha belə deyək də, üfüqü xətt olsaydı Xəzərlə, onda olacaqdı 220 kilometrə yaxın bir ərazi nailə. Bu bir bağlaca, mən söylədiyim kimi, xəritəni gözünüzün qabağına gətirsəz, tam dəqiqləşər bizim fikirlərimiz. Ay, rejissorum sağ olsun, ara, bax görürsünüz nailə. Bax, dediyim kimi, biraz məsafə uzanır. Yəni, real olsun deyə onu biraz da xatırladaq ki, bu səyahət 31 gün çəkib. Bir gün çəkib, bəli. 31 gün üzüblər bu məsafəni və dəniz səyahəti zamanı onları iki üzgüçümüz, 15 qat Respublika çempionları Anastasiya Baborkina və Əbdürrəhman Rüstəmov müşahidə ediblər. Hər halda gözəl bir uğurdu, gözəl bir nəticədir. Təbriklər. Çox gözəl, əziz tamaşaçılarımız, xəritəni də təqdim etdik sizə, o trayektoriyanı da gördünüz. Və biz proqramımızı davam etdirək bu günlərdə... Maraqlı bir məlumat elə redaktorımız da bizə ötürüb, istəyirəm onu diqqətinizə çatdırım. Həddindən artıq bir gözəl performans nümayiş olunub və düşünürəm ki, olan görüntüsülərini də indi təqdim edəcəyik. 2016-cı ildən dünyanı demək olar ki, riqqətə gətirən nüfuzlu, Avto idman yarışına ev sahibliyi bu dəfə də çox uğurlu keçdi. Bakı eləyib bu dəfə də. Və bir neçə gün əvvəl keçirilən yarışda rəqs performansları ilə azarkeşlərə unudulmaz anlar yaşadıblar. Bax bu rəqqaslar. Görüntülərdə sosial mediada ən çox izlənilən performanslardan olub. Və qeyd edək ki, Baku Lindsay Hoppers rəqsi həmişə və hər yerdə başlığı ilə bəyənilən videonun qəhrəmanları efirimizin də qonaqlarından biridir. Qulaq asaq, Araz bəy. Qulaq asaq bir az. Çox gözəldir. Görsənə, yenə də musiqi, yenə də rəqs. Bilirsən, bu yarışmaya insanlar öz sevincini hərə bir şəkildə, biri oxumaqla, biri rəqslərlə, biri fərqli bir performans biraz əvvəl söylədiyim kimi göstərməklə. Bax, bizdə də gənc rəqqaslarımız, bax, belə bir performans nümayiş etdiriblər ki, bu da söylədiyimiz kimi virala çevrilib, sosial şəbəkədə çox izlənilənlər siyasına düşür. Performanslardan biridir. Çox səmimi rəqs idi. Elədir. Çox. Ən çox paytaxt sakinlərini sevindirən və bizim zövqümüzü oxşayan, sayılıb seçilən istirahət məkanlarından biri ötən günlərdə açılış etdi və cənab prezidentimiz də bu açılışda o gözəl parkın açılışında əvvəlcə iştirak elədi və sonra oranı gəzdilər, təqdimat oldu Sabahlı rayon icra hakimiyyəti ilə bərabər. Yəni o görüntülər doğrudan heyrətə saldı bizi, Rəşad. O, ən əsasdakı o maşınların girib çıxışında biraz maniyələr olurdu, yəqin ki, xatırlayırsan köhnə vaxtları.
indi möhtəşəmdir. İnsanlar çox razıdırlar. Mən sosial şəbəkədə də izlədim, rəylərə baxdım. Müsahibələri də var bizim çiviz. Düzü getməmişəm, hələ o imkan olmayıb. Amma bizim səhər sağ olsun, səhər çağı sağ olsun. Biz teleseyahət eləyəcəyik ora. Orada olan son tamamlama işləri. 100-dən çox ağac əkilib orada. 100-dən çox. Nə gözəl. Dekorativ güllər. Onsuz oran ağacları gözəl idi. Belə qocaman ağaclar idi. Bir qədər də təkmilləşib. Bəli, bəli. Gəlin baxaq əziz tamaşaçılarımız. Attım, attım. Rubrikamızda Xaqani bağında gedən son gözəlliklər haqqında sizə bəhs olunacaq. Hər kəsin Malakan bağı kimi tanıdığı Xəqani bağı yenidən şəhər sakinlərinin istifadəsinə verildi. Bakının Səbai rayonunda, şəhərin mərkəzində yerləşən bağda sakinlərin istirahəti üçün qısa müddətdə gözəl şərait yaradılıb. Ümumilikdə 1,4 hektar olan bağın ərazisində yaşıllaşdırma, işıqlandırma işləri görülüb. Müasir oturacaqlar quraşdırılıb. Uşaq əyləncə zonasının yaradılması ilə yanaşı, ətrafdakı yaşayış binalarında da təmir bərpa işləri aparılıb. Xəqani bağının mövcud ərazisi genişləndirilib. İstirahət köşəsinin ətrafındakı Rəsul Rza, Qoğol və Xəqani küçələrindəki avtomobil yolları da ləğv edilərək piyadaların istifadəsinə verilib. Xəqani bağının Bakının ev sahibliyi edəcəyi BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası ərəfəsində istifadəyə verilməsi ölkəmizə gələcək turistlərin istirahətinin səmərəli təşkilində də böyük rol oynayacaq. Fidan Eldarova, Mirzə Abbasov, Əli Abbaslı, Səhər Çağı. Davam edirik Səhər Çağı izləyiciləri. Və sözsüz ki, əgər bugün Milli Musiqi günüdürsə, biz çalışacaq ki, daha çox yer musiqiyə ayıraq. Çünki Azərbaycan musiqi mədəniyyətində kifayət qədər istiqamətlər var. Bəli, bəli. Və onlar haqqında, tarixi haqqında, bugünü haqqında danışmaq həm şərəflidir, həm də düşünürəm ki, hamımıza maraqlı olar. Bir az əvvəl biz söhbət açdıq. İndi istəyirək təfsilatı da söyləyək ki, Azərbaycan musiqisi deyildikdə, təbii ki, kökündə bizim milli musiqimiz, daha doğrusu milli alətimiz, sazımız durur. Və aşıq sənəti də Azərbaycanda çox geniş yayılmış bir sənət növlərindən biridir, musiqi janrlarından biridir. Ona görə biz bugün studiyamıza çox gözəl aşıqlarımızdan biri, aşıq Əli Zeynal Abdinovu dəvət etmişik. Hoş gəlmişsiniz aşıq. Hoş gördük sizi. Təbrik edirik sizi. Hər vaxtınız xeyir olsun. Çox sağ olun, minnətdaram dəvətiniz üçün. Və mən də tamaşaçılarımızı salamlayıram və bugün münasibətilə bütün musiqiçiləri və eləcə də xalqımızı təbrik edirəm. Çox sağ olun. Hər zaman qoy musiqi xalqımızın, necə deyim, ünvanlarından, qulaqlarından əsik olmasın inşallah. Ümumiyyətlə, aşıq sənəti elə qədim əsrlər boyu tarix keçib, gəlib bugünümüzə çatıb və bugün bu sənədi yaşatmaq sizin üzərinizə düşür bu məsuliyyət. Necə ki, gənclərə bunu öyrədirsiniz. Necə ki, aşıq sənəti bizim ali musiqi məktəblərində, istər İncəsənət Universitetində olsun, istər Milli Konservatoriyada olsun, tədris olunur. Elə sizin də üzərinizə, mən sizin timsalınızda bütün aşıq sənəti ilə məşğul olan musiqçiləri, araşdırmacıları söyləyirəm, çox böyük məsuliyyət düşür. Bu işdə sizə bol-bol uğurlar arzulayırıq. Necə deyərlər, xalqın bir deyimçisi kimi, xalqın bütün problemləri, uğurları, nə yaxşı həyatında baş verirsə, onu aşıqlar həmişə xalqımız tərəfindən, onların deyimçiləri kimi ötürüblər və düşünürük ki, bu sənətə olan məhəbbətiniz də bundan irəli gəlir və sizin ifanız mütləq bugün səslənməlidir səhər çağında. Gəlsin ifamız. Thank you.
keçib əşqim buraqlar Gəzir məzlu soraqlar Tər qançanı budaqlar Üzür boynana boynana İçib əşqim buraqlar Gəzir məzlu soraqlar Tər qançanı budaqlar Üzür boynana boynana Üzür boynana boynana Gəzir boynana boynana Üzür boynana boynana
seni aşık etsem. Səslənən bütün bu nümunələr Azərbaycan musiqi mədəniyyətinin göstəricisidir. Zamanından asılı olmayaraq, məkandan asılı olmayaraq səsləndikcə bir mədəniyyət və zirvə, bir beşik hiss edirik və düşünürük ki, bütün bunlar öz kökünü ötən əsrlərdən götürsə də, amma indi Azərbaycan musiqi mədəniyyətinin artıq o səviyyəsi, inkişafı, hətta təbliği istiqamətində geniş iş görülür və biz bugün 18 sentyabr məhz Milli Musiqi Günü ilə bağlı dəvət etdiyimiz qonaqlar, onlarla qurduğumuz əlaqələr, ən çox da musiqi ictimaiyyətində tanınan insanlar ki, artıq uzun illərdir həm musiqi mədəniyyətinin təbliği sayəsində kifayət qədər töhfələr veriblər, həm də onların deməyə sözü var. Belə şəxslərdən biri də Azərbaycan Milli Konservatoriyasının rektoru Xalq artisti Siyavuş Kərimidir ki, bizim əməkdaşımızla həmsöhbət olacaq. Biz onlar da canlı bağlantı yaratmağa çalışacaq. Əgər Nərmin Aslan bizi eşidirsə, sabahınız xeyr olsun. Siyavuş müəllim, sabahınız xeyr olsun Nərmin. Buyurun. Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, bugün 18 sentyabr Milli Musiqi günüdür. Siyavuş müəllim mənim yanımdadır. İstəyərdim ki, öz təsiratlarını bizlə bölüşsün. Sabahınız xeyir. Salam, sabahınız xeyir. Həqiqətən, bugün 18 sentyabr, Böyük Üzeyir bəyin ad günü və Azərbaycan musiqisinin bayramıdır. 95-ci ildən başlayaraq bu bayram artıq rəsmi qeyd olunur. Və əlbəttə ki, Azərbaycan musiqisi, mən deyərdim ki, dünyanın, bəşəriyyətinin ən gözəl mədəniyyətlərindən biridir. Və bu mədəniyyətdə biz qürur duyuruq, fəxr eləyirik və onu hər zaman təbliğatı üçün, onun yayılması üçün, onu qorunması üçün biz gərək bütün bacarığımızı bu işə sərf edək. Və bu günləri baxın, görün, hər yerdə musiqilər çalınır, filarmoniyada konsertlər olacaq, operada Leyli və Məcnun olacaq, başqa bir yerlərdə və hər yerdə ümumiyyətlə Azərbaycan, Azərbaycanlı onun qanında qanla bərabər musiqi gedir. Bilirsiniz, o bizim ürəyimiz, o bizim qürur duyağa biləcəyimiz mədəniyyətimizdir. Və bu münasibətlə mən bütün azərbaycanlıları təbrik edirəm. Hər zaman musiqimizi qoruyaq, onu həmişə yüksək tutaq və bu günləri görün, baxın, bizim muğamımız, bu günləri bizim klasik Heydər Əli Fondun nə qədər böyük dəstəyi var bizə. Bilirsiniz, dövlətimizin musiqi mədəniyyətə olan qayğısı, olan dəstəyi, əlbəttə ki, hər zaman biz bunu hiss eləyirik. Bayramınız mübarək olsun, mübarək demək istəyərdim. Çox sağ olun. Təşəkkür edirik, biz də sizi təbrik eləyirik. Gününüz uğurlu olsun, hələlik. Təşəkkür edirik. Çox sağ olun, çox sağ olun. Siyavuş müəllim, biz də sizi təbrik eləyirik. Bütün heyətimiz adından, bütün kollektivimizin adından sizə can sağlığı arzulayırıq. Və musiqi mədəniyyətinin inkişafı naminə, konservatoriyanın gördüyü işlər və qazandığı uğurlar göz önündədir və düşünürük ki, musiqi mədəniyyətində yetişdirilən gənc musiqiçilər bundan sonra da Azərbaycan musiqi mədəniyyətinin təbliği sayəsində önəmli işlər görəcəklər. Bir də nəzərə alsaq, Siyavuş müəllimin əcnəbi musiqiçilərlə iş birliyi, Azərbaycan musiqisinin təbliği uğrunda gördüyü işlər və sizə uğurlar arzulayırıq və biz proqramımızı davam etdirək. Çox qısa bir aramız olsun mu, əziz rejissorumuz? Ondan sonra biz proqramımızı davam etdirək. Bəli, tamaşaçılar, efirimizi davam etdiririk. Belə ki, İSESCO İslam dünyasının mədəniyyət paytaxtı Şuşaya həsr olunmuş poeziya şəhərləri adlı müsabiqə elan edib. Bax, bu barədə sizə ətraflı məlumat vermək istəyirik. Bəli, İSESCO, İslam Dünyası Təhsil, Elm və Mədəniyyət Təşkilatı məhz bu proqramın bir hissəsi olan 3 şəhəri. Azərbaycan Respublikasında Şuşa, Mərakeş Krallığında Marrakeş və Liviya dövlətində Benqazini əhatə edən İslam Dünyasında Mədəniyyət Paytaxtları proqramının bir hissəsi olaraq məhz
Poeziya şəhərləri illik mükafatı üçün müsabiqənin başlandığını elan edib və müsabiqə bir çox şairləri ölməz poeziya toplusu yaratmağa ruhlandıran qədim şiir ənənələri ilə müasir poeziya arasında əlaqələrini canlandırmaq və gücləndirmək məqsədini daşıyır. Müsabiqədə iştirak edən şeirlər İslam dünyasında mədəniyyət paytaxtı kimi qeyd olunan hər bir şəhərdən 3 qalibi seçmək üçün İSESCO-nun ixtisaslaşmış komitəsi və görkəmli şairlər tərəfindən qiymətləndiriləcək. Mükafat üçün namizədlərin şeirləri klasik ərəb və ya Azərbaycan dilində olmalıdır. İSESCO bütün yaş qruplarından olan şairləri 2024-cü il dekabrın 31-dən geç olmayaraq ekranda gördüyünüz bax bu linkə, link vasitəsilə öz təkliflərini göndərməklə müsabiqədə iştirak etməyə qəbul edir. Uğurlar dilirik buradan kim müsabiqədə iştirak edən edirsə. Maraqlı müsabiqə olacaq. Növbəti məlumatımız film. Bəli. İstəyirik bundan başlayaq. Çünki doğrudan da bu ənənə kinomanlar, film sevərlər düşünür ki, oktyabr ayında bir neçə gün ölkəmizin bir çox kino salonlarında, məkanlarında müxtəlif ölkələrin istehsalı olan filmləri izləyə biləcəklər. Yəni, kino zövqü ala biləcəklər. Çünki İlk dəfə olaraq Baku Cinema Breeze belə bir festival baş tutacaq paytaxtımızda. Bu haqda məlumatı dinləyin. Deməli, Baku Cinema Breeze kino festivaldır və Nazirlikdən bildiriblər ki, Mədəniyyət Nazirliyindən festival müddətində şəhərin müxtəlif kino teatrlarında, məkanlarda şəhərimizin qonaqları, hətta sakinlərimiz, ümumilikdə bütün kino sevərlər filmlər izləyəcəklər və audio-vizual sənayinin inkişafına istiqamətlənən bu tədbir Mədəniyyət Nazirliyinin Yaradıcı Azərbaycan layihəsi çərçivəsində həyata keçiriləcək. Baku Cinema Breeze layihəsi bu payız Bakının mədəni həyatında əsas hadisə olmağı və təkcə kino mütəxəssislərinin diqqətini deyil, həm də sənətsevərlərin də marağına cəlb etməyi hədəfləyir. Onu da söyləyim ki, əziz tamaşaçılar, Baku Cinema Breeze .az saytına daxil olaraq festival barədə daha ətraflı məlumat əldə edə bilərsiniz. Biz sizə bildiklərimizi söylədik, amma daha geniş bax bu saytdan öyrənə bilərsiniz. Əslində, film festivalı hər zaman bizdə payız aylarına təsadüf eləyir, amma bu ilk dəfə olaraq bu festival təşkil olunacaq və adətən Xəzərin sahili kimi Breeze qəbul olunan bir paytaxtın. Düşünürəm ki, payız mövsümündə də gözəl filmlər nümayiş etdirmək hədəflənir. Deyirsə, Xəzərin sahilində filmləri seyr etməyin bir bambaşqa ləzzəti var. Məncə də. Yəni, qayə budur, sözümün qayəsi. Mən də səninlə tam razıyam. Əziz tamaşaçıların belə əski dönəmlərdən var idi. Bulvarda açıq sinema. Xatırlayırsan, hə. Xatırlayıram, bir az yuxarıda var. Açıq havada axşam, hətta yaşıl teatrda da. Yaşıq teatrda da bəli olur. Əziz tamaşaçılarımız, belə biz proqramımızı davam etdirək. Növbəti çox maraqlı bir məlumatla gəlmişik qarşınıza. Abidə rubrikasında bizim dahi Nizami Gəncəvi abidəsi haqqında ətraflı söhbət açacaq. Nizami Parkında yəqin ki, o möhtəşəm monumental heykəli hər birimiz, hətta orada Xəmsənin nümunələr var, nümunələr də Xəmsədən var. Yəni, bu abidənin müəllifi, yaranma tarixi və qoyulması haqqında mütləq ki, bizim qarşıdakı sücətdə məlumatlar var. Sücətimizi sizə hazırlayıb əməkdaşımız Könül Rəhim. Bərabər izləyirik. Son 30-cu ildə dahi şair Nizami Gəncəvinin 800 illik yübileyinin keçirilməsi ilə bağlı yaradılan komitə onun heykəlinin ucaldılması qərarını verir. Və məhz bundan sonra şairin adını daşıyan Ədəbiyyat Muzeyinin qarşısında onun heykəlinin ucaldılması ilə bağlı müsabiqə elan edilir. Və yübiley komitəsi müsabiqədə 3 nəfəri. Həmin dövrün gənc heykəltaraşlarından olan Fuad Əbdürrəhmanov, Sadıq Dadaşov və Mikail Nisovun işini qiymətləndirir.
Üçlüyün işi Moskvada uğurla təsdiq olunsa da, müharibənin başlanması onların bu layihəsini təxirə salır və yalnız 8 ildən sonra 1949-cu ildə dahi şairin məhz bu yerdə təntənəli abidəsi ucaldılır. Nizami heykəlinin postamentində Nizami Gəncəvinin xəmsəsindən olan illüstrasiyalar, motivlər öz əksini tapmışdı. Ümumi abidənin hündürlüyü 15 metr təşkil edir. Postamentin özü 9 metr, heykəlin özü isə, yəni hündürlüyü 6 metrdir. Nizami Gəncəvinin başında olan çalma olduqca sadə həlli ilə seçilir və çiyininə sallanmışdı. Abidənin şaquli formada olmasını göstərən əlamətlərdən biri də onun üzərində olan, yəni geyimi, əbasının sağ tərəfdən qat-qat aşağıya doğru sallanması bir qədər abidənin şaquli vəziyyətini daha da gücləndirir. Dünya ədəbiyyatına Xəmsə adlı ədəbi poema bəxş edən Nizami Gəncəvi yaradıcılığı bir də ona görə qlobal hadisədir ki, Azərbaycan şairinin irsində qərb və şərq ənənələri sintez təşkil edir. Azərbaycan poeziyasında yeni nəfəs olan Nizami Gəncəvi yaradıcılığına görə 12-15-ci əsr Azərbaycan ədəbiyyatının renesans dövrü sayılır. Üçüncü əsrdə Əmir Xosrov Dəhləvi yazırdı. Nizami insan gövhərini o qədər əziz tutdu ki, özü insanlıq gövhərinin ən qiymətlisi oldu. Nizaminin sənəti onun fəlsəfəsi ilə üzvü surətdə bağlıdır. Nizami təkcə şair deyil, o böyük dövrünün öz zamanını böyük bir filosofudur. Nizaminin bütün əsərlərindən qırmızı xətlə nəfs və ağılın mücadiləsi keçir. Nizami öz dövrünün sufi ideyalarından, özünə qədər ki, bütün fəlsəfi cərəyanlardan faydalanmışdır. 1982-ci ildə kinorejissor Eldar Quliyev dahi şairin həyat və yaradıcılığından bəhs edən Nizami filmini çəkir. Film Ümid İttifaq Respublika festivallarında ən ali mükafatlara layiq görülür. Qoha dünyanın ilk və ən böyük açıq inteqrasiya olunan kitabxana avtomatlaşdırma proqramıdır. Azərbaycanda bir ildən çoxdur ki, bu proqram tətbiq olunmağa başlayıb. Dövrün tələbi isə prosesin daha da sürətlənməsini zəruri edir. Proqramlardan fərqliliyi özündə bir çox xüsusiyyətləri xarakteriz edir ki, bunlardan biri də ölkə kitabxanaları arasında inteqrasiyanı tam təmin etmiş olacaq. Məsələn, bir oxucu üçün onun məkan olaraq heç bir fərqi olmadan istənilən kitabxananın imkanlarından, oxu salonundan rahat istifadə etmək imkanı qazandırır ki, və nəinki bu ölkə kitabxanaları arasında, hətta gələcəkdə nəzərdə tutulur ki, dünyanın bir çox aparıcı, öndə gedən kitabxanaları ilə belə inteqrasiya problemlərimizi həll etmiş olacaq. Milli kitabxanada avtomatlaşdırılmış kitabxana idarə etmə sisteminin tətbiqi ilə əlaqədar onlayn treyning keçirilib. 5 gün davam edəcək treyningə Mədəniyyət Nazirliyinin tabeliyində olan kitabxanalar qoşulublar. Dünyanın 72 ölkəsində artıq fəaliyyət göstərir. Biz artıq 73-cü ölkəyik ki, bu proqrama qoşulmuşuq. Azərbaycan gələcəkdə bu sayda siyahıda adı olan istənilən kitabxana ilə oxucu mübadiləsi, kitab mübadiləsi və bir çox inteqrasiyaları həyata keçirmiş olacaqdır. Bununla da Azərbaycan oxucusu Dünya Kitabxanasından sərbəst şəkildə istifadə edə biləcək. Həmçinin siyahıda olan 72 ölkənin hər hansı biri ilə memorandum olacağı təqdirdə o ölkənin oxucusu da Azərbaycan kitabxanalarından istənilən əlyazmanı kitabları elektron formada əldə edə biləcəklər.
İncəsənət ictimaiyyətinin çoxdan arzuladığı sərgi bu dəfə London Milli Qalereyasında gerçəkləşib. Niderlandlı post-impressionist rəssam Van Gogh-un Günəbaxanlar adlı iki əsəri beşi tablosu ilə birgə ilk dəfə triptik şəklində təqdim olunub. İlk dəfədir Van Gogh-un tabloları bir məkana toplanır. Bu, inanılmaz bir hadisədir. Rəssamın Günəbaxanlar və Arıl Xəstəxanasının həyətə əsərlərini görmək üçün gözəl bir fürsətdir. Tablolar bu vaxta dək Filadelfiya Muzeyinin divarlarını tərk etməyib. İndi isə onlar London Milli Qalereyasındadır. Ekspozisiyada nümayiş olunan 60-dan çox əsər Van Gogh-un son 2 ildəki yaradıcılıq dövrünü əhatə edir. Rəssam və səhhətində baş qaldıran psixi pozğunluğu ilə mübarizə aparıb. Sənətşünaslar sərgini 100 ilin möhtəşəm hadisəsi kimi dəyərləndirirlər. Tablolar Van Gogh-un ruhi sarsıntılarını, gerçəkliyə olan baxışını bütün çılpaqlığı ilə əks etdirir. Sərgidə Rona şəhərinin Ulduzlu Gecəsi və Arıl İctimai Bağı əsərlərinin orijinalı ilə də tanış olmaq imkanı var. Sərgi yanvarın 19-una dək açıq olacaq. Canım Azərbaycanımın Mədəniyyat kanalında bizim səhər çağı ilk verilişimiz davam edir və verilişimizin davamında biz mütləq yenə aşıq musiqi sənətinə bir daha yer vermək istəyirik. Çünki proqramımız elə başlayan saatlarında aşıq Əli Zeynalabdin də bizimlə bərabər studiyada. Gəl aşığın yanına gedək, bir az söhbət eləyək aşığına. Həm aşıq sənəti haqqında söhbət elədik. Əli, bir qədər də bu mövzunu genişləndirmək istəyirik. Aşıq musiqisi profesional şəkildə Azərbaycan musiqi mədəniyyətində, bizim operalarımızda, yəni bu barədə istərdik düşüncələrinizi bölüşəsiniz. Bəli, bu günlərim həqiqətən də gözəl, möhtəşəm bir gündür. Bu günlərim Azərbaycan musiqisini dünya səhifələrinə silinməz möhürlərlə möhürləyən, silinməz imzalarla möhürləyən Dahi Zeyrbəyin doğum günüdür. Allahdan ustada rəhmət diləyirik və bugün münasibətlə bir daha xalqımızı, həm musiqiçilərimizi təbrik edirik. Buradan hər kəsə pay düşür. Sağ olun, çox sağ olun. Nəzərə alsaq ki, elə biz biraz əvvəl sizdən öncə proqramımızda qeyd elədik. Məhz aşıq sənətini opera səhnəsinə gətirən Üzeyir Hacıbəyli Koroğlu operasında aşıq musiqisindən çox gözəl şəkildə təbii ki işıqlandırıb deyək. Bəli, ustada rəhmət Ilüvertranı Üzeyir bəy işıqlandırıb. Koroğlu Vertirasını bilirsiniz. Vertiradan da əlavə, yəni bütün operada. Hətta Koroğlunun da əlində, baş qəhrəmanın əlində ara sıra cürə saz var. Bəli, bəli, bəli. Oradan ancaq sazla. Bir də ki, tək Vertira deyil, Rəşad bəy. Deyərdim, onlarla havalar var ki, aşıq havaları var ki, Üzeyir bəy onu işıqlandırıb, bəli, nota salıb. Bəli, gələcək nəsillərə bir miras kimi qoyub. Xatırlayaq, bizim aşıq sənəti ilə bağlı bir çox festivallar da keçirilib. Respublika sarayında keçirilən festivallar, digər ölkələrdə də aşıq musiqisi var ki, onlardan da dəvət alan insanlar var idi ki, yəni onlar öz yaradıcı nümunələrini, aşıq havaları üzəri neçə cürdür, yəni onlar da bir neçə hissəyə bölünür, bir neçə istiqamətdə inkişaf elətdirilir. Qoşması var, sonra dodaq dəyməzi var və s. Gəraylısı var, yəni bütün bunlar. Bəli, bir neçə aşıq məktəbi var, misal üçün Göyçə aşıq məktəbi, Şirvan aşıq məktəbi. Yəni, əslində o məktəb, musiqi də o məktəbdən bəli, havalarımız deyərdim ki, eynidir. Aşıq havasında ümumi olaraq 72 aşıq klasik hava var və bu günlərim indi ustadlarımız neçə havalar olub ki, onları bəstəliyib. Bu günlərim artıq aşıq havalarının sayı 150-dən belə, 200-ə yaxın aşıq havası var. Həm yenilər meydana gəlir, yeni yazarlar olur, həm axtarıb araşdırırlar, bəli, yeni bəstələr olur. Ən əsasın ki, folklorumuzdur da. Bəli, bəli, hər məktəbin özünün öz bəstəsi var. Yəni, bu sayda hər məktəbin özünün köməyi var. Və bütün bunlar aşıq sənətinin inkişafına xidmət edir. Aşıq, sizə eşidirik, minnətdarıq sizə. Təşəkkür edirik, bu səhər studiyamıza gəldiniz. Thank you.
qurban demişəm. Sən göz qumara gözəl, əndirdicən kibriklərin sinəm olur para gözəl. Eşqin mənim məzuniyyətim, sanıb səhralara gözəl. Bu eşqin bu olmalısan sən, eylə gülən çara gözəl, eylə gülən çara gözəl. Bu eşqin olmalısan sən, eylə gülən çara gözəl, eylə gülən çara gözəl. Bəli, proqramımızı davam etdirək. Davam etdirək. Və ən əsası biz proqramımızı başlayanda elə musiqi sədaları ilə bizi müşahidə edən və öz gözəl performansı musiqisini bizə təqdim edən Nicat Aslanov və Triosu idi. Musiqiçilərdir. Dostlar, bir daha salamlayırıq sizi. Nicat, eşidəcəyik ifalarınızı, amma istərdik ki, uğurlarınızdan söhbət açaq, planlarınızı eşidək. Hal-hazırda, bax, Azərbaycanda caz musiqisi çox gözəl səviyyədə. Mən deyərdim ki, təbliğ olunur, Azərbaycan kənarda da təbliğ olunur. Bax, bu yöndə sizin söyləyəcəkləriniz. Ümumiyyətlə, əvvələ təşəkkür edirəm dəvətinizə görə, Əli xanım, Rəşad bəyə. Ümumiyyətlə, caz musiqisi son illər həqiqətən Azərbaycanda inkişaf eləməkdədir. Dəstək yetərincə var və daha çoxunda biz istəyərdik ona görə ki,
bu musiqi qərb musiqisidir, amma Azərbaycanın öz bir içəri şəhər, belə deyək də, bir abu havası, cazın bir xüsusi bir ahəngi var və istəyərdik ki, bunu daha da bir qabarıq şəkildə görək. Planlar böyükdür, inşallah böyük bir proyektlər nəzərdə tutulur və düşünürük ki, caz festivallarda ölkəmizi təmsil eləyək yeni bir proyektlə, yeni bir kompozisiyalarla. İnşallah ki, biz də bundan nail olarıq tezliklə. İnşallah, biz əminik ki, uğurlarınız bol olacaq. Ümumiyyətlə, caz ənənəsi... Bunun üçün də üzr istəyirəm, böyük bir dəstəyə yenə ehtiyacımız var həqiqətən. Yəni, lazımlı qurumlardan bütün caz musiqiçilər adından, yəni gənc musiqiçilər var. Mən çox üzrəm, sözünüzü kəsdim. Buyurun, buyurun. Yəni, gənc musiqiçilər, məndən aşağı yaşda olan musiqiçilər artıq yetişib. Çox gözəl piyanoçular var və digər ifaçılar. Mən istəyərdim ki, onların ifaları qalmasın belə ki, yəni ancaq məşqələsinlər, kiçik konsertlərlə qalmasın. Onlar da daha böyük konsertlərə, ölkə xaricində olacaq. Hər şeyin, inanın ki, Nicat, bir qədər bizim gənclərimiz tələsirlər, amma hər şeyin öz məqamı var və düşünürük ki, istedad onsuz da kənarda qalmır və hər zaman dəstəklənir, xalq da onları sevir və caz sahəsində də elədir. Çünki öz elə dönəmini Vaqif Mustafazadə dönəmindən götürən caz musiqisi sonra nə qədər insan yetişdirdi? Vaqif Mustafazadədən sonra yenə bizim Vaqif müəllim Gərayzadə, o da yetişdi. Sonraki gənc nəsil musiqi festivalları cazla bağlı keçirilir, orada da kifayət qədər cazmenlərimiz yetişir. Nailə, sözünə qüvvət bizim Nicat da hər zaman festivallardadır, müsabiqələrdədir. Mən Teyyub Aslanovu buradan salamlayıram. Azərbaycanımızın xalq artisti, gözəl xanəndəmiz. Nicat onun evladıdır. Teyyubla danışanda deyirəm, Nicat necədir? Deyir, Nicat burada deyir ki, Nicat müsabiqədədir, xaricdədir. Nicat necədir? Nicat konsertdədir. Ara sıra izləyirəm də, görürəm, qarşıma da çıxır. Təbii ki, uğurlarının məni bir gənc musiqçi kimi, yəni sən gənc musiqçi kimi uğurların məni çox sevindirir. İnşallah davamlı olsun. Var olasınız, çox sağ olun. Siz də sağ olun ki, işıqlandırırsınız belə bir... Xoş gəlmişsiniz bir daha. Var olasınız, çox sağ olun. Buyur, Nicat, eşidək sizi. İlk olaraq Tofiq Quliyevdən ifa edəcəyiz. Bu dəfə nə olacaq? Bu dəfə düşünürəm ki, Üzeyir Hacıbəyevin Olmasın Bu Olsun operatasından bir kiçik hissə var. Mən ifa edəndə onu artıq tamaşaçılar biləcək. Bunu yeni bir tərzdə mən 2021-ci ildə Caz Festivalda belə aranjman eləmişdim, ifa edəmişdik. Heç şübhəmiz yoxdur ki, uğur qazanıb. Mən o qədər maraqlıdır ki, mənə görürsə necə səslənəcək. Buyurun, çox sağ olun. Dinləyək, thank you.
Nicat, xoş gəlib bizi şad elədiniz. Nə yaxşı ki, bizi yad elədiniz. Çox sağ olun. İfadə Nicat Aslanov, Fuad Cəfər və zərb alətləri Həsən Bilal. Təşəkkür edirik dostlar. Bu gözəl musiqi nümunəsinə görə, təqdim etdiyimizə görə. Biz isə davam edək, Rəşad. Musiqi ictimaiyyəti bugün 18 sentyabr musiqi günü, milli musiqi günü qeyd edir. Və bir çox məkanlarda, musiqi salonlarında konsertlər təşkil olunacaq, tamaşalar, sərgilər. Yəni, bugünün özəlliyini ötürmək üçün musiqi ictimaiyyəti kifayət qədər bu işdə öz töhfəsini verəcək. Ən əsası isə odur ki, Üzeyir Hacıbəyli irsinə öz töhfəsini verməyə çalışanlar çoxdur. Bəli, Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Respublikamızda fəaliyyət göstərən bir sıra mədəniyyət ocaqlarında, ali təhsil ocaqlarında tədbirlər planı həyata keçirilir. Amma bizim əməkdaşlarımız da biraz əvvəl söylədiyim kimi səhər tezdən mənzili başındadırlar. İndi biz hal-hazırda bağlantı yaratmağa çalışırıq. Bakı Filarmoniyasına, Azərbaycan Dövlət Filarmoniyasına bağlantı edəcəyik. Çünki elə ən əsas bugünün hadisəsi, təntənəsi Filarmoniyadan başlayacaq. Nərmin Aslan bizimlə canlı bağlantıda olacaq. Nərmin, eşidirsiniz, bizi sabahınız xeyir olsun. Buyurun Nərmin, sabahınız xeyir bir daha. Salam, sabahınız xeyir, gününüz uğurlu olsun. Bəli, mən hazırda Azərbaycan Dövlət Akademik Filarmoniyasındayım və artıq bir neçə saatdan sonra Üzeyir Hacıbəyli 16 Musiqi Festivalı təşkil olunub. Bu konsertlə bağlı istəyərdik ki, Fuad bəy bizə daha ətraflı cavab versin. Sabahınız xeyir. Salam, sabahınız xeyir olsun. Bizim dahi bəstəkarımız Üzeyir Hacıbəylinin bu çox yadda qalan festivalının artıq 16-cı dəfə baş tutacaq festivalını hər il səbirsizliklə gözləyirik. Festivalın ümumi proqramı olduqca zəngindir və ən sevindiricisi də odur ki, həmişə həm gənc bizim nəsil musiqiçilərə diqqət yetirilir, həm də bizim xaricdən qonaqlarımız olur və gözəl ölkəmizi həm tanıyırlar festivalın sayəsində, həm də bizim musiqimizlə yaxından tanış olurlar. Və ümumiyyətlə, Üzeyir bəyin irsi çox böyükdür. Mən həmişə, tək mən yox, ümumiyyətlə, hər birimiz hər zaman vurguluyuruq ki, Üzeyir bəy olmasaydı bizim musiqi mədəniyyətimizin, deməli, bu qədər zənginliyi bəlkə də heç olmazdı. Yəni, dahi Qara Qarayev, Əmirov, Niyazi və s. yəni, sadaladıqca bitirmək olmaz. Ümumiyyətlə, bizim hamımız demək olar ki, bugün buradayıq. Məhz Üzeyir bəyin yaradıcılığına görə onun irsi çox əvəz olunmazdı. O ki, qaldı festivalın açılışına, ağzındakı Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestri deməli, bu festivalın açılışında ifa edir. Bizim proqram sırf Üzeyir bəyin həm çoxdan ifa olunmadığı əsərlər, həm ona ithaf olunmuş əsərlərdən ibarət olacaq. Bu konsertdə bir-birindən istedadlı, gözəl solistlər İnarə Babayeva, Mahir Tağzadə, Ramil Qasımov, sonra Azərbaycan Dövlət Xor Kapellası Gülbacı xanımın rəhbərliyi ilə. Yəni, proqram həddindən artıq həm gözəldir və əlbəttə ki, Hülviyyə xanım Hacıbəyeva, hansı ki, İsmail Hacıbəyevin həyat yoldaşı, İsmail bəyin cəngə əsərini ifadə edəcək, hansı ki, Üzeyir bəyin əsəri üzərində qurulur. Yəni, belə görürsünüz, ümumi proqram, ümumi abu hava çox gözəldir və əminəm ki, çox gözəl keçəcək. Bu 10 gündə bütün həm ölkəmizin vətəndaşları bu musiqiləri dinləyib həzz alacaq, həm də əcnəbi qonaqlar. Təşəkkür edirik məlumat üçün, çox sağ olun. Bəli, bizim çatıracağımız məlumatlar bu qədər. Gününüz bir daha uğurlu olsun, hələlik. Təşəkkür edirik, təşəkkür edirik Nərmin. Səni müsahibəyə də təbrik edirik bir daha. Dirijor, bədii rəhbər Fuad İbrahimova buradan, əməkdar artist Fuad bəyə buradan təbriklərimizi çatdırırıq. Minnətdarıq, bol uğurlar dedik. Onu da söyləyək ki, festival nəinki Bakıda, bir sıra başqa şəhərlərdə də olacaq. Gəncədə, Şuşada, bir çox məkanlarda, yəni bununla bağlı festivalda konsert proqramları və digər tədbirlər baş tutacaq, ustad dərsləri də olacaq. Yəni, musiqi ictimaiyyəti bu müddət ərzində, bir həftə ərzində, 16-cı Beynəlxalq Üzeyir Hacıbəyli adlı 16-cı Beynəlxalq Musiqi Festivalında kifayət qədər öz töhfələrini verəcəklər. Və elə söz bölgələrdən Şuşadan düşmüşkən, maraqlı bir məlumatı da diqqətinizə çatdıraq. Çünki artıq bizim elan etdiyimiz
Qarabağ Universitetində təhsil almağa başlayan tələbələr Xankəndiyə çatıblar. Bəli, bax görüntülərdə də siz görürsünüz bu gözəl anları. Tələbələr Xankəndi ilə ilk tanışlığıdır bu. Təbii ki, universitetə adaptasiya, daha sonra Xankəndi şəhərindən tanışlıq. Hələ ki, boş vaxtlar var tələbələrin. İnfatoqdur da, yəni təşkil olunur. Bəli, 23-də tam təfsilatı ilə dərslər başlayacaq deyənə hələ tələbələr yığılmaqdadır. Görürsünüz üzərində nə qədər sevinç qurursunlar. Bir hissəsi artıq tələbələrin oradadır və bəli, düşünürəm ki, onların həyəcanı gəlməkdədirlər. Yerə göyə sığmır. Gəlin izləyək bərabər. Baxaq. Bu illərin günləri yurdu baharsa, eş gidərim azərlərim, sevimli bir diyarsa. Cənnətim qanama, zinətim qanama, hələbi usansan, sevgin usansan. Cənnətim qanama, zinətim qanama, hələbi usansan, sevgin usansan. Çox gözəl anlardır, qurur verici anlardır. Qarabağ Universitetinin ilk tələbələridir bu uşaqlar. Və bundan sonra da davam edəcək və Qarabağ Universiteti beynəlxalq statuslu bir universitet olaraq gələcəkdə hətta digər ölkələrdən də tələbələri. Bəli, regiondan digər ölkələrdən tələbələrin də axını gözlənir bu gözəl Qarabağ Universitetinə. Uğurlar arzu edirik dostlar. Ayın 23-dən rəsmən dərslər başlayacaq. Biz isə davam edirik səhər çağında və ən çox da ötən həftənin sevdiyimiz hadisələrindən biri də bizim mərkəzi məkanlarımız, istirahət ocaqlarımızdan biri olan Bəli, Xaqani Parkının yeni tərtibatda açılışı oldu. Dövlət başçımızla yaxından tanış oldu orada gedən quruculuq, abadlıq işləri ilə. Və bu park həddindən ziyadə, onsuz da gözəl idi. Biz şəhər əhlinə, gələn qonaqlarımıza, bütün Azərbaycanımıza çox doğma bir yerdir. Amma bir qədər də təkmilləşdi. Sən biraz əvvəl söylədin, avtomobillərin girişində orada müəyyən qadağalar. Məhdudiyyət yarandı, dekorativ ağacların sayı da artdı və bunların yeni formada dünya standartlarına uyğun bir qədər də təkmil şəkildə qurulması paytaxt sakinləri və ən çox da şəhərimizə təşrif buyuran qonaqlar üçün gözəl bir məkana çevrildi. Biz də addımlayaq bu Xaqani Parkında. Kəsin Malakan bağı kimi tanıdığı Xəqani bağı yenidən şəhər sakinlərinin istifadəsinə verildi. Bakının Səbail rayonunda, şəhərin mərkəzində yerləşən bağda sakinlərin istirahəti üçün qısa müddətdə gözəl şərait yaradılıb. Ümumilikdə 1,4 hektar olan bağın ərazisində yaşıllaşdırma, işıqlandırma işləri görülüb, müasir oturacaqlar quraşdırılıb. Uşaq əyləncə zonasının yaradılması ilə yanaşı, ətrafdakı yaşayış binalarında da təmir bərpa işləri aparılıb. Xəqani bağının mövcud ərazisi genişləndirilib. İstirahət güşəsinin ətrafındakı Rəsul Rıza, Qoğul və Xəqani küçələrindəki avtomobil yolları da ləğv edilərək piyadaların istifadəsinə verilib. Xəqani bağının Bakının ev sahibliyi edəcəyi BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası ərəfəsində istifadəyə verilməsi ölkəmizə gələcək turistlərin istirahətinin səmərəli təşkilində də böyük rol oynayacaq. Fidan Eldarova, Mirzə Abbasov, Əli Abbaslı, Səhər Çağı. Sənə, ey Xuda, olmadıq bizə yara fəda.
Təşəkkür edirik dostlar. Təşəkkür edirik minnətdarım. İfaçılarımız Azərbaycan Dövlət Akademik Musiqili Teatrın aktyorlarıdır. Aydan Həsənova və Səmədzadə Xasıyev. Olmasın, bu olsun tamaşasından. Kiçik bir fraqment musiqi səsləndirdilər. Təşəkkür edirik dostlar. Amma getmirsiniz, bizimlə bərabər olacaqsınız söhbətdə. Çünki bu məkanın özəl bir payı var Azərbaycan musiqi mədəniyyətində. Həm operettalar, operalar, həm də ümumiyyətlə musiqili tamaşalar hazırlananda onlara o musiqi hissəsindəki profesional şəkildə işlənmiş musiqilər hər zaman düşünürəm ki, bir sənət əsərləridir. Ona görə bu bayramdan sizə gözəl bir pay düşür. Bugün münasibətilə bayramınız mübarək olsun, təbrik edirik sizi. Sizi də təbrik edirik, musiqi günümüz mübarək olsun. Təşəkkür edirik ki, bax, bugün də vaxt tapıb studiyamıza gəlmişsiniz. Qonağımız... Azərbaycan Dövlət Akademik Musiqili Teatrın direktor müavini, sənətşünaslıq üzrə fəlsəfə doktoru Vəfa Mühacirovadır. Bir daha sizi salamlayırıq. Vəfa xanım, buyurun. Çox sağ olun. Mən də bütün tamaşaçılarımızı salamlayıram və eyni zamanda sizə işlərinizdə uğurlar arz edirəm. Təbriklər və dəvət üçün də təşəkkür edirik. Hər zaman bizim Akademik Musiqili Teatra diqqətiniz ayrıca seçilir. Çox sağ olun. Demək, çox gözəl qeyd elədiniz ki, bugün bizim teatr, hətta bir deməyim, bir neçə bayramı qeyd edir. Bütövlükdə ümumi Azərbaycan mədəniyyətinin özəl günü olaraq 18 sentyabr musiqi gününü qeyd etdiyimiz kimi, həm də 115-ci mövsümümüzü bugün açılışını edirik. Artıq 115 ildir fəaliyyət göstərir bizim teatr və hər il demək olar ki, ənənəsini pozmadan məhz bu musiqisini dinlədiyimiz o olmasın, bu olsun tamaşası ilə açılış edirik. Bugün də yenə olmasın, bu olsun tamaşasının açılışı deyəndə ki, nümayişi olacaq, hansı ki 115-ci mövsümü açırıq. Bugün? Bugün, bəli. Daha sonra biz yenə də bütövlükdə bu bayramın şərəfinə olaraq Üzeyir Hacıbəyli həftəsi keçirəcəyik və Üzeyir Hacıbəylinin bizim teatr repertuarında olan bütün əsərlərinin nümayişi ardarda fərqli günlərdə. Misal üçün, sabahlar... Yəni, məsələn, bu həftə ərzində. Bəli, bəli. Məhz bu həftə ərzində bugündən başlayaraq sabah Leyli və Məcnundur, daha sonra Ərvar-Vat tamaşasıdır, ondan sonraki gün aşınmalı olan. Biz bu haqda hətta Vəfa xanım kifayət qədər Mədəniyyət kanalında anons da veririk. Yəni, afişa rubrikamızda da bu barədə məlumat var. Xanımlar, mən istərdim ki, uşaqları bir eşidək. Çünki çox gözəl ifa edilədilər, maşallah, səs tonları. Dostlar, hazırsınız 15-ci teatr mümkünlə. 115-ci. Təşəkkür edirik, sabahınız xeyirli olsun və əlbəttə biz də fürsətdən istifadə edib bugün Milli Musiqi Günündə bütün peşəkar musiqiçilərimizi ürəkdən təbrik edirik və bir az öncə dinlədiyimiz Üzeyir Hacıbəylinin Olmasın Bu Olsun operettasından Sərvərlə Gülnazını biz dinlədiyi eşitdik və onu da qeyd edeyim ki, Vəfa xanım qeyd elədiyi kimi biz heç vaxt ənənəni pozmuruq və hər mövsümün açılışında 18 sentyabrda məhz bu əsərlə, Olmasın Bu Olsun tamaşası ilə çox gözəl. Görünür uğur gətirir sizə ki, pozmursunuz. Və bugün də... Bizim, bilirsiniz ki, bizim teatrın banisidir Üzeyir Hacıbəyli və onun Ərvarvat tamaşası. Ərvarvat tamaşasından bizim teatrın əsası qoyulub. Daha sonra Olmasın Bu Olsun Arşın Malalan və ən çox uğur qazanan tamaşalardan biridir. Bəlkə də elə ilə olmayıb ki, Olmasın Bu Olsun hər hansı bir formada ya yeni rejissor tərəfindən yeni quruluş verilsin, ya artıq bərpa olunsun. Yəni, bu, indi oynayacağımız tamaşanın da çox böyük tarixi var. Yəni, ilk dəfə az qala 90-cı illərə gedib çıxır. Baxam, gəlin Aydan da öz düşüncələri ilə bölüşsün. İnanırıq ki, artıq hazırsız axşamda ilk tamaşanız olacaq. Necədir? Çox yormayaq da həm də sizi. Hər vaxtınız xeyir olsun. Mən tamaşaçılarımızı da salamlayıram. Həmişə olduğu kimi, bu teatrın mövsümü Səməd qeyd elədiyi kimi O Olmasın Bu Olsun tamaşası ilə açılır, yenidən başlanılır və çox xoşbəxtəm ki, hər dəfə məhz bu tamaşa, artıq 8 ildir bu tamaşada Gülnaz obrazı ilə tamaşaçıların qarşısında oluram. Çox gözəl, biz də sizə uğurlar arz edirik. Çox sağ olun. Gənclər, çox sağ olun. Və düşünürük ki, növbəti teatrın növbəti aktorları da bizimlə bərabər burada səhər çağında studiyadadılar və biz onlara yer verək, Vəfxan, keçək yerimizə, söhbətimizi davam etdirək, aktorlarımız özlü yerlərinə alınca biz də söhbətimizi yenə davam etdirək. 115-ci teatr mövsümündə qarşıdakı planlar.
demək ki, hər il olduğu kimi teatrın ən məhsuldar işi, ən gözə dəyən işi təbii ki, onun yeni tamaşaları olur. Bəli. Və yeni tamaşalarımız da yenə qarşıdadır və o artıq elə əsərlər var ki, onların məşq prosesi tamamən bitib və onlar artıq sayılı günlər qalıb ki, premierası oynansın. Belə əsərlərdən biri məhz palata əsəridir. Bilirsiniz ki, artıq biz müxtəlif janrlı, üsluplu tamaşalara yer veririk repertuarımızda. Bu da demək ki, Anton Pavlov Çexovun 6 nömrəli palata əsərindən. Yəni, maraqlıdır, onun musiqili versiyası olacaq. Musiqili, bu tam canlı orkestrdan ifa deyil, bu daha çox festival üslubunda, festivala uyğun hazırlanmış tamaşadır. Amma çox da gözəl alınmış, inşallah oktyabr ayının 3-də premierası olacaq. İnanıram ki, o da tamaşaçılarımızın sevdiyi tamaşalar sırasına daxil olacaq. Daha sonra yenə sırada Əliqulu evlənir tamaşası nəzərdə tutulub və indi adını çəkmədiyim, amma məşq prosesində olan əsərlər var, hansı ki, onların hələ indi premieraları tam dəqiqləşməyib, amma artıq məşqləri başlayıb. Mən istərdim ki, bu və ya digər məqamlara yenidən söhbətimizdə sizinlə qoşulaq, amma növbəti cürdüyü artıq çıxışa hazırdır. İlahir Üstəmov və Orxan Hüseynli Leyli və Məcnun tamaşasından bizə bir fraqment canlandıracaqlar. Buyurun, sizi dinləyirik. Giriftar olup ayam, olup ayam. Qüdrətim yox ki qılam kimsəyə şərhi qəmidir. Öylə ki arizəyi hicrinə bimar olub ayam, olub ayam. Gördüm o xurşid hüsn, ixtiyarım qalmadı. Sayə tək bir yerdə durmağa Sərgəşdəliyim kakir.
Bravo, teşekkür ederim dostlar. Sanki özümü bir anlık o operada hissedim, tamaşada. Çok güzeldi, mühteşemiydi. Münasibetiniz, ifa tərziniz. Təbrik edirik sizi də ürəkdən. Çok sağ olun. Bugün münasibetiylə və yeri gəlmişkən, bunu Xəfa xanım xüsusi qeyd edək ki, musiqili teatrın gənc kollektivi artıq yetişir. Biz uzun illər müqtədir sənətkarlar görmüşük o səhnədə, amma artıq gənc nəsil və onların bu cür musiqi ənənəsinə, irsinə hürməti, sevgisi... Əlbəttə, biraz əvvəl vokal ifaçılar. Çox akademik idi həm də ifa. Xanəndələrimizi eşidirik. Yəni bu, musiqimizin bir neçə janrda inkişafının, məhz sizin mədəniyyət ocağında, teatrınızda inkişafından və çox doğru düzgün aparıcılığından, yəni strategiyanın yerilməsindən xəbər verir. Günün ovqatını elə dostlarımız özləri də bizimlə bölüşsünlər. Bir daha sizi təbrik edirik. Buyurun, ürək sözlərinizi eşidək gün münasibətilə. Sağ olun, xeyr olsun. Mən çox üzr istəyirəm, efir həyəcanı var biraz. Rəşad bəy, siz də salamlayıram, siz də salamlayıram. Sabahınız xeyr. Təşəkkür edirəm dəvətiniz üçün. Bu gözəl gündə bizlər də bu səhnəyə dəvət etdiniz. Biz çox sevinirik ki, yəni bu tamaşada ifa edirik. Yəni bu tamaşanı bizə həval etdiyiniz üçün təşəkkür edirik hər kəsə. Mən çox danışa bilmirəm. İndi Leyli desin, neçənci Leylimizdə artıq? Heç hesabı var ki, o qədər opera və balet teatrında da, yəni musiqili teatrda da kifayət edir. Musiqili teatrın ilk ilkilisi. O həyəcanı, məsuliyyəti hiss edirsən də, yəqin ki. Mənim üçün həm də qürur hissidir, fəxr hissidir ki, mən məhz akademik musiqili teatrda Leyli obrazını canlandırıram. Heç xəyallarında var idi Leyli obrazını canlandırıram. Hər bir xanəndə xanımın arzusu kimi mənim də arzum idi ki, bəli, mən arzum idi ki, Leyli obrazını nə vaxtsa canlandıracam. Şükür ki, mənə də qismət oldu. Xalq artistlərimiz, Rubaba Muradova, Zeynəb xanım Xanlarova, Səkinə xanım İsmailova. Bəli. Çox xanəndələrimiz. Gülyaz xanım. Çox xanəndələrimiz demək olar ki. Biraz da əvvəllərə gəlsək Gülxar xanım. Yəni ki, onların ifasını da izləmişsiniz. İzləmişik, hər birini, hamısını izləmişəm. Hamısından, hərəsindən bir şey bəhrələnmişəm. Başqa hansı tamaşalarda? Ancaq Leyli Məcnun tamaşasında. Hələ ki, Leyli Məcnun tamaşasında. Uğurlarınız bol olsun. Çox sağ olun, təşəkkür edirik. Şans arz edirik sizə və bu həftə ərzində sizin də tamaşanız var. İnşallah, 19-unda, 22-sində, yəni 16-cı Beynəlxalq Musiqi Festivalı çərçivəsində, Üzeyir həftəsində sizin də tamaşalarınız olacaq. Bol uğurlar arz edirik. Çox sağ olun, təşəkkür edirik dostlar. İnşallah yenə gözləyəcəyik sizi. Vəfa xanım, mən istərdim söhbətimizə bax buradan davam edək ki, bizim sizin teatrın, elə bizim teatrın xaricdə uğurları. Müxtəlif festivallarda olursunuz, müxtəlif nailiyyətlər əldə edirsiniz. Bu barədə tamaşaçılarımıza biraz bəhs edək. Demək ki, bizim teatr və düşünürəm ki, bəlkə bütün teatrlar üçün bu belədir. Fəaliyyətinin bir tərəfi də odur ki, onlar özlərini həm ölkə daxilində, həm də xarici festivallarda bu nümayiş etdirsinlər öz tamaşalarını və çıxış etsinlər müxtəlif tədbirlərdə. Və bizim də teatrın qarşısına qoyduğu əsas məqsədlərdən biridir və bayaqlarım elə qeyd etdiyim yeni tamaşalarımızın da bilirsiniz, bizim kollektiv böyük kollektivdir. Bizim orkestr, balet, yəni Leyli Məcnun kimi əsərlər bizim səhnədə nümayiş olunanda biz harasa festivala gərək bir böyük bir kütləyətlə gedək. Onun üçün biz artıq o tərəfi də düşünərək festival tamaşaları hazırlayırıq. Daha minimal, daha az tərhiyyətlə. Lakonik olsun. Bəli. Və o şəkildə də bu il üçün də nəzərdə tutulmuş bir sıra festivallarımız var. Həm ölkə xaricində, həm də ölkə daxilində müxtəlif bölgələrimizdə çıxış etməyimiz nəzərdə tutulmuş. Bunun üçün həm xüsusi günləri, yəni qarşıdan indi bilirsiniz ki, bizim qələbə günümüz gəlir. Daha sonraki vaxtlarda həm teatrlara uyğun, həm də bölgələrimizə uyğun şəkildə ayrılmış tamaşalar var ki, göstərilir. Və yaxın günlərdə elə biz Aysidora tamaşasından yenə xarici səfərlərdən birindən qayıtdıq və festivalda tamaşamız rus dilində tamaşadır. Bizi bilirsiniz, bizdə rus truppası da fəaliyyət göstərir. Və o tamaşa çox böyük uğurla, xüsusi onlar üçün ayrılmış diplomla qayıtdılar. Çox gözəl, təbrik edirik. Uğurlarınız bir daha bol olsun. Və teatrın növbəti bir aktoru var. Emin Zeynalı bizim bu səhər qonağımızda. Emin, salamlayırıq sizi. Bugün gözəl gündə bütün musiqiçilərimizin bayramını təbrik edirəm. Ekran qarşısında eləşən tamaşaçılarımızı salamlayıram. Sentyabr ayının 21-i inşallah musiqili teatrda
Arşın Malalan tamaşası oynayacak inşallah. Bütün tamaşa, teatr sevenleri tamaşamıza davet edelim. Yeri gelmişken emin buyum bizim için hele sözü gelen tamaşadan Üzeyir Hacıbəylinin Arşın Malalan tamaşasından Əsgərin aryasını ifa edecek. Bununla da sizin bölümü nöqtəleyirik. Vəfa xanım, minnətdarıq sizə. Teşekkür edirik. Bol bol uğurlar diliyik. Bütün heyətə də, kollektivə də buradan salamlarınızı lütfən çatdırın. Və emin, sənin ifanla bugünkü buradaki söhbətimizi yekunlaşdıraq. Buyurun.
afərin. Bravo, bravo, bravo. Təşəkkür edirik. Nicat Aslanov, triosu Nicat Aslanov, Fuad Cəfərov və Həsən Bilalov. Təşəkkür edirik dostlar. Sonda da fikir verirsən də, kompozisiyaların hamısının sonunda bir şleyf var. Mütləq olmalıdır. Çox gözəl dostlar, minnətdarıq sizə. Təşəkkür edirik. Bizim səhərimizi bəzəyir bugün. Bəli, çox doğru deyirsən. Və bağlantımız var. Mütləq. Bizim Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti ilə canlı bağlantı yaratmağa çalışacaq. Əməkdaşımız Fidan Eldarov artıq oradadır. Artıq oradadır. Fidan, sabahın xeyir olsun. Eşitirik səni, Fidan. Sabahınız xeyirli, gününüz uğurlu, əhvalınız hər zaman xoş olsun. Bəli, bugün Milli Musiqi Günü kimi qeyd olunur. Elə musiqi tariximizin ən qədim qollarından biri isə aşıq sənətidir ki, bu sənət növbə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində də geniş şəkildə tədris olunur. Elə musiqi tarixində aşıq sənətinin rolu və tədris olunması barəsində isə bizə daha ətraflı məlumatı Aşıq Sənəti Kafedrasının müdürü, əməkdar bələyət işçisi Aşıq Samirə Əliyeva çatdıracaq. Sabahınız xeyirli olsun, Samirə xanım. Aşıq sənəti musiqi tariximizdə necə tərənnüm olunur və bunun rolu nədən ibarətdir? Bu barədə bizə ətraflı məlumat. Aşıq sənəti bilirsiniz ki, Azərbaycan musiqisinin ən qədim qollarındandır və bu yolda aşıq sənətinin inkişafı üçün məhz Üzeyir Hacıbəyovun misilsiz xidmətləri olmuşdur. Elə bu inkişaf yolunun nəticəsidir ki, bugün də biz bu inkişaf yolundan bəhrələnirik, faydalanırıq. Sözümü elə məhz bu aşıq sənətinin tədrisinə gətirirəm. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində aşıq sənəti tədris olunur. Həm incəsənətə xas olan digər ixtisasın tələbələri aşıq yaradıcılığından faydalanır və eləcə də əlbəttə ki, aşıq sənətinə qədəm qoyan yeni gənc nəsil tələbələrimiz aşıq sənətini tək ifaçı olaraq yox, eləcə də onun tarixi nəzəriyyəsini də öyrənirlər və digər yəni notla ifaçılıq ənənələri, bizim öz aşıq sənətinin bu dastançılıq ənənələri və s. bütün ümumi şəkildə tədris olunur və əlbəttə ki, tək ifaçı aşıq olaraq yox, həm də bir elm sahəsində inkişaf edirlər. Artıq neçə ildir ki, Məhsul Mədəniyyət və İncəsənət Universitetində tədqiqatçılar, elmi nailiyyətlər əldə edən sənətkarlar, peşəkarlar var, ziyalılar var. Təşəkkür edirik ətraflı məlumatınız üçün. Biz sizi də təbrik edirik. Bugün sizin də gününüzdür. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirik. Bəli, mənim çatdıracaqları bunlardan ibarətdir. Elə öz növbəmdə bütün musiqi sevərləri və musiqi şünasları da təbrik edirəm. Yeni səhərlərdə görüşənə də. Təşəkkür edirik. Çox sağ olun. Təşəkkür edirik, Fidan. Samirə, sizi də təbrik edirik, can sağlığı arz oluruq və proqramımızın davamında. Davam edəcəyik və ən gözəl məkanlarımızdan biri olan Nizami Parkına gəlin, virtual olaraq səyahət edək. Çünki elə həmin bağın mərkəzində də Nizaminin çox gözəl bir abidəsi ucaldılır. Hündürlüyü düz 15 metrə çatır. Monumental bir heykəldir, biraz əvvəl söylədiyim kimi. Heykəlin özü müəllifi, yəni bunu düşünərək xəmsədən olan nümunələrlə bərabər çox gözəl və onun tarixçəsi haqqında isə Könül Rəhim danışacaq bizə. Gəlin izləyək. Son 30-cu ildə dahi şair Nizami Gəncəvinin 800 illik yübleyinin keçirilməsi ilə bağlı yaradılan komitə onun heykəlinin ucaldılması qərarını verir. Və məhz bundan sonra şairin adını daşıyan Ədəbiyyat Muzeyinin qarşısında onun heykəlinin ucaldılması ilə bağlı müsabiqə elan edilir. Və yübley komitəsi müsabiqədə 3 nəfəri, həmin dövrün gənc heykəltaraşlarından olan Fuad Əbdürrəhmanov, Sadıq Dadaşov və Mikail Nisovun işini qiymətləndirir. Üçlüyün işi Moskvada uğurla təsdiq olunsa da, müharibənin başlanması onların bu layihəsini təxirə salır və yalnız 8 ildən sonra 1949-cu ildə dahi şairin məhz bu yerdə təntənəli abidəsi ucaldılır. Nizami heykəlinin postamentində Nizami Gəncəvinin xəmsəsindən olan illüstrasiyalar, motivlər öz əksini tapmışdır. Ümumi abidənin hündürlüyü
15 metr təşkil edir. Postamentin özü 9 metr, heykəlin özü isə, yəni hündürlüyü 6 metrdir. Nizami Gəncəvinin başında olan çalma olduqca sadə həlli ilə seçilir və çiyninə sallanmışdır. Abidənin şaquli formada olmasını göstərən əlamətlərdən biri də onun üzərində olan, yəni geyimi, əbasının sağ tərəfdən qat-qat aşağıya doğru sallanması bir qədər abidənin şaquli vəziyyətini daha da gücləndirir. Dünya ədəbiyyatına Xəmsə adlı ədəbi poema bəxş edən Nizami Gəncəvi yaradıcılığı bir də ona görə qlobal hadisədir ki, Azərbaycan şairinin irsində qərb və şərq ənənələri sintez təşkil edir. Azərbaycan poeziyasında yeni nəfəs olan Nizami Gəncəvi yaradıcılığına görə 12-15-ci əsr Azərbaycan ədəbiyyatının renesans dövrü sayılır. Üçüncü əsrdə Əmir Xosrov Dəhləvi yazırdı. Nizami insan gövhərini o qədər əziz tutdu ki, özü insanlıq gövhərinin ən qiymətlisi oldu. Nizaminin sənəti onun fəlsəfəsi ilə üzvü surətdə bağlıdır. Nizami təkcə şair deyil, o böyük dövrünün öz zamanını böyük bir filosofudur. Nizaminin bütün əsərlərindən qırmızı xətlə nəfs və ağılın mücadiləsi keçir. Nizami öz dövrünün sufi ideyalarından, özünə qədər ki, bütün fəlsəfi cərəyanlardan faydalanmışdır. 1982-ci ildə kinorejissor Eldar Quliyev dahi şairin həyat və yaradıcılığından bəhs edən Nizami filmini çəkir. Film Ümid İttifaq Respublika festivallarında ən ali mükafatlara layiq görülür.
xoş bizə ki, bu musiqi sədaları, bu eşitdiyimiz və hər zaman o sədaları özümüzə yaxın bildiyimiz bu musiqilər artıq bizim doğma Şuşada səslənir. Azərbaycanımızın gözəl rəqslərindən biri Uzundərə səsləndi. Elə Xarı Bülbül Beynəlxalq Musiqi Festivalında ki kadrlar idi. Biz ekrana gətirdik əziz tamaşaçılarımız. Proqramımızın artıq sonlarına hələ bir neçə dəqiqə var. Ona görə biz istəyirik xəbərləri sizin nəzərinizə çatdıraq. Çox maraqlı bir xəbərimiz var. Bizim doğma Xəzərimizlə bağlıdır. Ən əsası odur ki, iddialı olan dünya şöhrətli üzgüçülər artıq Xəzəri üzərək sahilə yaxınlaşıblar və Qazaxıstanın Attau şəhərindən paytaxt Bakımıza üzüb gəliblər. Bax, gördüyünüz iki Karbuşbi və Angela Maxselt Xəzər dənizini üzüb Altaudan Bakıya yaxınlaşıblar. 275,5 kilometrlik məsafəni ən əsası odur ki, 132 saata üzüblər. Bəli. Və onu da qeyd edək ki, ümumi səyahət 31 gün çəkib, bir aya yaxın üzüblər. Çox fərqli trayektoriyadır. Bax, mənə fikir versən, Bakımızda şimal şərqə doğru. Amma əsas odur ki, bu dəniz səyahəti zamanı onları iki üzgüçümüz. Müşahid edib. 15 qat Respublika çempionları Anastasiya Babulkina və Əbdürrəhman Rüstəmov müşahid ediblər. Nəhayət ki, çox iddialıydılar. Ötən mövsümdə demişdilər ki, Xəzəri üzüb keçmək istəyirlər, amma budur. Mən arasara eşidirəm dostlardan belə Xəzəri üzmək istəyənlər var. Nargin adasına gedib gəlmək istəyənlər, amma yetərincə böyük bir məsafəni qət edib bu üzgüçülər. Alqışlayırıq. Doğma Bakımızdan Doğma Xəzərimizdə. Çox maraqlı bir məlumatımız var, çünki bu yenilikdir. Ən əsası isə İslam dünyasının, İslam paytaxtı elan olunması, mədəniyyət paytaxtı İSESCO tərəfindən və yeni bir, bu proqram çərçivəsində yeni bir müsabiqəyə start verilir. Poeziya şəhərləri adlanır bu müsabiqə, əziz tamaşaçılarımız. Belə ki, İslam dünyası təhsil, elm və mədəniyyət təşkilatı, yəni İSESCO, bu il İslam dünyasında mədəniyyət paytaxtları proqramının bir hissəsi olan üç şəhəri. Bəli, Şuşa, Mərakeş Krallığının Mərakeş və Liviya dövlətində Benqazini əhatə edən İslam dünyasında mədəniyyət paytaxtları proqramının bir hissəsi olaraq, məhz Poeziya şəhərləri adlı illik mükafat üçün müsabiqənin başlandığını elan edib. Müsabiqə bir çox şairləri ölməz poeziya toplusu yaratmağa dəvət edir, əziz tamaşaçılar. Belə ki, qədim şeir ənənələri ilə yanaşı poeziya arasında əlaqəni canlandırmaq və gücləndirmək məqsədi daşıyır bu müsabiqə. Eyni zamanda müsabiqədə iştirak edən şairlər İslam dünyasında mədəniyyət paytaxtı kimi qeyd olunan hər bir şəhərdən 3 qalibi seçmək üçün İSESCO-nun ixtisaslaşmış komitəsi və görkəmli şairlər tərəfindən qiymətləndiriləcək. Və mükafat üçün namizədlərin şeirləri klasik ərəb və ya Azərbaycan dilində olmalıdır. İSESCO bütün yaş qruplarından olan şairləri 2024-cü il dekabrın 31-nədək gənc, ondan gecə olmayaraq, ekranda bax gördüyünüz link var. isesco.org/9k90 Bax, bu link vasitəsilə öz təkliflərini göndərməklə müsabiqədə iştirak etməyə dəvət olunurlar. Belə əziz tamaşaçılarımız, amma Azərbaycanımızda, Bakımızda, Gəncəmizdə, Şuşamızda böyük bir təntənə yaşanmaqdadır. Bilirsiniz, 18 sentyabr Milli Musiqi Günü qeyd olunur. Bütün Azərbaycanda, ayrı-ayrı şəhərlərdə olsun, bölgələrdə olsun. Bu da dahi Üzeyr Hacıbəyli. Şuşada və Gəncədə. Bəli, söylədim mən, Nailə xanım. Və Üzeyr Hacıbəylinin doğum günü ilə bağlıdır və bu necə təsis olunub? Təbii ki, 1995-ci ildə Ulu Öndər Heydər Əliyevin fərmanı ilə, bax, bugün, sərəncamı ilə, bax, bugün təsis edilib. Üzeyr Hacıbəylinin doğum günü bütün Azərbaycanda Milli Musiqi Günü kimi qeyd olunur. Bu münasibətlə... Və bu münasibətlə də məhz bu həftə ərzində 16-cı Beynəlxalq Üzeyr Hacıbəyli adına 16-cı Beynəlxalq Musiqi Festivalı start götürür və Üzeyr həftəsi çərçivəsində paytaxtımızda, bölgələrimizdə müxtəlif tədbirlər, konsert proqramları, sərgilər təşkil olunacaq və musiqi ictimaiyyəti, ümumiyyətlə musiqi sevərlər bu tədbirlərə dəvət alıblar, hətta Beynəlxalq simpoziumun keçirilməsi də planlaşdırılır.
odur ki, ancaq və ancaq bir musiqi həftəsi yaşayacaq bu həftə. Hər kəsə uğurlar arzu edirik və düşünürük ki, Üzeyir Hacıbəyli irsinə hörmət və ehtiram bugün gənc nəsil tərəfindən də davam etdirilir və onu təbliğ, təşviq etmək, dünya mədəniyyəti incisi kimi təqdim etmək bu bizim sadəcə bir Azərbaycan vətəndaşı kimi borcumuzdur. Çox gözəl, Nailə, çox gözəl söylədi. Mən də sözlər və əlavə olaraq onu söyləyim ki, əgər biz Səhər Çağı kollektivi olaraq, Mədəniyyət Televiziyası kollektivi olaraq bu təbliğatda azacıq da rol oynamış olsaq belə, mən çox şadam, çox xoşbəxtəm. O bizə şərəfdir, əlbəttə ki, şərəfdir bizə. Bir musiqiçi kimi bunu söyləyirəm, eyni zamanda bir tamaşaçı kimi də. Bax, ekrandan bunu sezirəm. Bizim isə artıq sonuncu dəqiqələrimizdə biz sağollaşırıq. Səhərləriniz musiqili olsun, rəngli olsun, ahəngdar olsun, melodik olsun, romantik olsun. Ən əsası isə Azərbaycan musiqi sənətində hər kimin töhfəsi varsa, qarşınızda dərin bir ehtiram. Bu gün də biz musiqini bax burada yaşatmağa çalışdıq. Musiqimizin hər janrından çalışdıq, istifadə edək. Cazımız var, sazımız var, muğamımız var, muğamımız oldu, rokumuz oldu. Hər şeyimiz var. Hə? Hamısı da oldu. Yeri gəlmişkən heyətimiz sağ olsun, var olsun ki, bütün bu janrları özünü əks etdirilməyə bizə imkan verir. Dostlar, Nicat Aslanov və onun triosuna mən təşəkkür edirəm. Bu gözəl, dəyərli musiqçilərimizə minnətdaram. Nicat, bir səsinizdə işidək, bir sizin səsinizdə işidək sonda. Bax, belə gözəl caz musiqisi ilə sizinlə sağollaşmağa çalışacaq. Sabahınız xeyr olsun. Hələlik, dostlar.